Qazaxda Şahnabad Nəsibov adına Sarıvəlli kənd tam orta məktəbi üçün yeni bina inşa edilib. Yeniləşən Azərbaycan Yeni Məktəb proqramı çərçivəsində Heydər Əliyev fondunun təşəbbüsü ilə tikilən 220 şagird yerlik tədris ocağı qapılarını müəllimlərin və şagirdlərin üzünə açıb. 2 mərtəbədən ibarət binada 18 sinif otağı, fizika, kimya və biologiya laboratoriyaları, hərbi hazırlıq kabineti, kitabxana, akt və idman zalları, bufet və tibb otağı müasir tələblər səviyyəsində qurulub. Məktəbin həyətində futbol meydançası salınıb, mərkəzi istilik sistemi üçün qazanxana tikilib. Yeni binada şagirdlərin yüksək səviyyədə təhsil almaları üçün hər cür şərait yaradıldığı bildirilib. Qazaxda dövlət tərəfindən təhsil sahəsində olan qayğının əyani göstəricisi olaraq 11 məktəb binasının əsaslı təmiri və ya tikintisinin həyata keçirildiyi vurğulanıb. Heydər Əliyev fondu tərəfindən İsmail Şıxladına 1176 şagird yerlik Kösalar kənd tam orta məktəbinin əsaslı şəkildə yenidən qurularaq müəllim və şagirdlərin istifadəsinə verilməsi, Təhsil Nazirliyi tərəfindən Aydın Məmmədov adına Qaymaqlı kənd tam orta məktəbi üçün 180 şagird yerlik yeni binanın inşa olunması, ölkə başçısı tərəfindən Mehdi Hüseyn adına humanitar və təbiət təmayüllü məktəb lise üçün yeni binanın tikilməsi bu diqqət və qayğının davamı kimi dəyərləndirilib. 5 il ərzində Qazax rayonunda 8 məktəb binası əsas şəkildə yenidən tikilmiş və təmir olunmuşdur. Bunlardan biri modul tipli, digər 7 məktəb isə tam orta məktəb binalarıdır. Hamısı gördüyünüz kimi, bax bu ikinci şıxılda Sərvəli məktəbində gördüyünüz kimi yüksək səviyyədə, yüksək keyfiyyətlə tikilib təmir olunaraq deməli məktəblərin və şagirdlərin və müəllimlərin ixtiyarına verilmişdir. Gözəl məktəb tikiblər, uşaqların təhsili yüksək olmaq üçün, burada yaxşı oxumaq üçün bütün şəraitlər yaradılıbdır. Rəhmətli Şahnabad xanımın sözü ilə qurtarmaq istəyirəm sözümü. Onun bir yaxşı sözü var. Deyir, geniş biliyə, yüksək zəhmətə malik olan insan ucalmalıdır. Əvvəllər məktəbimiz çox qəzalı vəziyyətdə idi. Həqiqətən orada dərs keçmək çox qəzalı idi. Dərs keçə bilmirdik, istilik sistemimiz yox idi. Bir neçə müasir avadanlıqlarımız yox idi, laboratoriyalarımız yox idi və buna görə də orada dərs keçə bilmirdik. Amma yeni məktəbimizdə hər şey qaydasındadır. Müasir deməli avadanlıqlarla mövcuddur. Buna görə də biz yeni məktəbimizdə çox gözəl dərs keçməyə ümid edirəm.